Suallar izahil edeceğim. Növbəti sualımız, dördüncü sual, adı bırakılmış Alban tayfalarını müəyyən eləyəcəyik. Deməli, burada söhbət şimal deməli tayfalarından gedir. Burada Albaniyanın da şimalda olduğunun rahat yolunu bilmək üçün eyni zamanda bura qeyd eləyək. Şimal, şimal sözündəki alı görüb, yəni burada Albaniyanın alın yazmaq olar, yəni bilmək olar ki, çox rahat formada, yəni şimaldakı tayfalardan danışar. Turukkilər cənublardır, het burada deyil. Maqlar da, belə deyək, cənub tayfalardır, Atropatena tayfalarıdır. Alanlar Alban tayfası ola bilməz, çünki öncəki sualda izah elədik ki, onların yürüşünə məruz qalıb. Amma Utilər bizim düzgün cavabımız sayılır. Demək, düzgün cavabımız B variantı.